Elmir Sadıqov, Azərbaycan Dövlət İqtisad Universiteti tələbə rektoru. Sərgi haqqında fikirlərim belədir ki, artıq 12-ci təhsil sərgisi təşkil edilir Azərbaycanda və bu da hesab edirəm ki, təhsili olan marağı artırmaq üçün tələbələrin, şagirdlərin, məktəbə, bağçaya, universitetlərə olan marağının təşkil üçün çox böyük əhəmiyyət kəsb eləyir. Və mən də bir tövsiyə kimi bütün tələbələrimizə, magistrlara, magistr dərəcəsi almaq üçün və şagirdlərə universitetimizin seçimində tövsiyə edirəm.